Əslində Paşinyanın son dövrlər etdiyi sərsən bəyanatla təsadüfü deyildir. Belə ki, Paşinyan anlayır ki, Ermənistanın əvvəlki rəhbərliyinin apardığı yarıtma siyasət nəticəsində bu dövlət Azərbaycanla danışıqlarda artıq dalana dirənib. Beynəlxalq hüquq və ictimaiyyət, ən aparıcı beynəlxalq təşkilatlar və dövlətlər Dağlıq Qarabağın Azərbaycanın ayrılmaz ərazisi olduğunu və Ermənistan ordusunun işğal olunmuş ərazilərdən çıxmasını tələb edən bəyanatlar və sənədlər qəbul ediblər. İsrail Müdafiə Nazirinin ölkəmizə rəsmi səfəri də təsadüfi deyildi. Bildiyimiz kimi, İsrail Azərbaycanın dövlət müstəqilliyini tanıyan ilk ölkələrdəndir. Dövlət başçısının bəyanatına görə, Azərbaycan İsraildən 5 milyard manat dəyərində silah-sursat alıb. Belə bir mütəfiq ölkənin ordu nazirinin ölkəmizə səfəri düşmən dövlətdə hansı hissi yaradacaq? İsrailin Qafqazda bir nömrəli mütəfiqi olan Azərbaycanla münasibətlərindən və bu ölkənin müdafiə nazirinin səfərindən siyasi ekspert Vüqar Əhmədov Kanal 10-sə danışacaq. Paşinyanın Dağlıq Qarabağ münaqişəsi ilə bağlı yürütdüyü siyasət çox uğursuz bir siyasətdir. Dağlıq Qarabağ münaqişəsi ilə bağlı verdiyi davamlı olaraq ziddiyyətli bəyanatlar onu göstərir ki, Paşinyan güya Ermənistanda demokratiya və azad cəmiyyətin qurulması istiqamətində atdığı addımlara görə hakimiyyətə gəlib ki, Ermənistanda demokratiya qursun. Amma əslində görsən ki, Paşinyanın atdığı addımlar tam antidemokratik addımlardır. Həm müxalifətə qarşı atdığı addımlar, siyasi müxalifətin həbs olunması, eyni zamanda Dağlıq Qarabağ münaqişəsi ilə bağlı atdığı addımlar, verdiyi bir ziddiyyəti bəyanatlar, danışıqlar prosesini tam olaraq demək, qondarma Dağlıq Qarabağ Respublikasının üzərinə atması onu göstərir ki, peşəkar bir yanaşma mövcud deyil Dağlıq Qarabağ münaqişəsi ilə bağlı. Və digər məsələ ondan ibarətdir ki, biz bu yaxın bir iki saat ərzində belə bir xəbərlər yayıldı ki, Ermənistan parlamenti Azərbaycanı müharibə elan eləyibdir. Bunun özü onu göstərir ki, Ermənistan daxilində, Ermənistan cəmiyyətində, ümumiyyətlə, hakimiyyət daxili dairələrdə böyük panika mövcuddur. Həm dünən Ermənistan İstintaq İdarəsi ilə Milli Təhlükəsizlik İdarəsi arasında gedən telefon danışığının yayılması və bundan sonra bu açıqlamanın verilməsi onu göstərir ki, Paşinyan hələ hakimiyyət daxilində özünü tam belə təsdiq eləyə bilməyibdir, tam otura bilməyibdir və istər ölkə daxilində siyasi baxımdan qeyri-sabitdir, istərsə də xarici siyasətdə Dağlıq Qarabağla bağlı özünü belə sərsən bəyanatları ilə yadda qalması onu göstərir ki, Paşinyanın gələcək aqibəti hələ bilinmir. İlk səfərini Rusiya elədi. Rusiya elədiyi səfər də deyərdim ki, uğursuz səfər oldu. İşgüzar bir səfər idi. Orada rəsmi səfərdən söhbət gedə bilməzdi, baxmayaraq ki, ilk səfər idi və Rusiyanı hər zaman Ermənistan strateji müttəfiqi adlandırırdı. Ona görə Ermənistan daha çox onu yüksək səviyyəli bir səfər kimi təqdim eləməyə çalışırdı. Amma bir işgüzar səfər oldu. Digər tərəfdən, orada heç bir sənədlərin imzalanması məsələsi olmadı. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin səfərindən fərqli olaraq Paşinyanın səfəri çox sadə, sıradan bir səfər oldu və o səfərdən sonra yayılan məlumatlar da biraz şübhə doğrandı. Çünki güya Ermənistan Müdafiə Naziri deyib ki, Rusiya ilə 100 milyon dollarlıq kreditin imzalanmasından söhbət gedir, silahların satılmasına bağlı. Birincisi, Ermənistanda iqtisadi vəziyyət o qədər ağırdır ki, Ermənistanın bu saat büdcəsində o qədər pul imkanları yoxdur o silahların alınmasına. İkinci tərəfdən də bu yaxınlarda Paşinyan baş nazir seçiləndən sonra verdiyi bəyanatlarda deyirdi ki, Ermənistan büdcəsi boşdur, biz onu indi hal-hazırda doldurmağa çalışırıq. Ona görə yəni özünün 2000 dollar maaş almasından, 300 dollar taxtığı saatdan danışırdı. Belə onun halda yəni Ermənistanda hansı maddi imkanlar bu saat var silah almağa, bunu söhbət gedəməz. Əlbəttə, burada iki məsələ ola bilər. Birincisi, Rusiya məsələ ilə silahları, yəni neçə illər yayılan xəbərlərdir ki, Ermənistan Rusiyada silah alıb, bu doğru deyil. Çünki Ermənistanın elə bir maddi imkanı yoxdur. Hər zaman silahlar verilib, onun əvəzində o kredit bağışlanıbdır Ermənistan və ona görə Ermənistan bugün Rusiyadan asılı vəziyyətdədir. Birinci məsələ ola bilər ki, bu Rusiyanın
siyasətidir ki, özünü Ermənistanın asılı vəziyyətə saxlasın, müsahalları verilməsini. İkinci məsələ ola bilər ki, bu bəyanat ona görə səslənib ki, Ermənistandakı Paşinyan və digər nazirlərdən xalq arasında olan narazılığı yayındırmaqdan ötürü fikri belə bir məsələ ortaya atıldı və dalınca bu müharibə elanı verildi. Yəni, bu onu göstərir ki, həm də hakimiyyət daxilində, həm cəmiyyət daxilində bugün ciddi qarşı durmalar mövcuddur və bəlkə bundan yayınmaqdan ötürü bu müharibə məsələsi ortaya atıldı və bugün də bu elan verildi parlament tərəfindən, güya ki, Azərbaycana müharibənin elan olunmasına bağlı. Əlbəttə ki, Azərbaycan da dünən cənab prezident ATƏT-in baş katibinin görüşdə Azərbaycan hər zaman danışıqlar prosesinə sadiq qalıb, ümumbəşəri dəyərlərə, yəni münaqişənin sülh yolu ilə danışıqlar yolu ilə nizamlanması məsələsinə sadiq qalıbdır və bu prinsipə söykənir və bu artıq onu göstərir ki, Azərbaycan tutduğu mövqe nədir? Sülh danışıqlar prosesinə sadiqdir. Ermənistan isə artıq bu daxildəki qarşılıqdan istifadə edərək müharibə məsələsini ortalığa atıb, silahların verilməsi məsələsini ortalığa atıbdır. Amma yəni hər zaman bizim dövlət başçısı da qeyd elədiyi kimi sülhlə məsələ həll olunmasa Azərbaycanın bugün kifayət qədər güclü ordusu var və qat-qat Ermənistanın ordusundan güclü ordusu var və əlbəttə geri elə bir şey olarsa, əgər müharibə başlayarsa Ermənistan müharibəni elan edərsə, düşünürəm ki, Azərbaycan həm silahlar baxımından, həm maddi texniki baza baxımından, əskəri heyət baxımından qat-qat Ermənistandan güclüdür. Və paralel olaraq bu hadisələri fonunda da İsrailin baş nazirinin bugün Azərbaycana səfər eləməyi də onu göstərir ki, bu da təsadüfü deyil. Çünki Azərbaycanla İsrail arasında çox yaxın əməkdaşlıq var, xüsusən hərbi sahədə. Və elə bu tərəfdən də onu göstərir ki, Azərbaycan layiqincə Ermənistanın cavabını verər.